Biz demokratıq. Bunlar demokratıymış. Kimi de demokrat? Meşadanlı. bəzötürsüz bular deyir sən demə demokratiya qafqazı gətirir. Yəni, o, sorosun ikinci gündən sorusun çocuğu deyilirdi də ona. Düzdürsən. Sorosun çocuğu xatdindən... olmaq elə demokrat olmaq deyildir. Yəni ümumiyyətlə deyirəm, yəni soros xəttindən güyə gəlmişdi. Ona görə o imici özünə götürməyə hal-hazırda çalışır. Rusiyanın us... altından çıxıb rahat şəkildə Amerikanın ə, pəncəsi altında da hal-hazırda Amerikanın belə demək mümkünsə tərəfdardır. İnanın mən sevinç xanım göründü. Heçbirində bir şey yoxdur. Baxın. İndiyə kimi sorosun normal haçmetə gələnlər az deyillər, düzdür? Amma heç birinin sübutu yoxdur ki. Sözdür deyirik onu. Gəlib, düzdür. Amma gələn ki Rusiyanın yanında oturub. Odkada belə çıxdımı? İndi başlayıb. İndi. İndi Amerika sual verməli lazımdı ki. Bəli, indi Odkadadan Ermənistan çıxıb. Amma niyə çıxır Ermənistandan Odkada? Nə oldu ki birdən-birə? Rusiyanla Ermənistan və ə, İranla bu qədər dost oyuq altında olduğu halda Ermənistan birdən bir başı döndü. Yoxu biz qalib gəlmmişik ona. Yəni torpağımızı işğaldan azad eləmişik deyənə o deyir Rusa inciyib Rusdan oradan çıxır. Gəne yəni də bizik o. Ermənistan öz xoşuna çıxmır Rusiyanın altından. Öz xoşuna ODKB-ya demarş eləmir. Bizim qələbəmizin nəticəsindədir. Bizim də qələbəmiz işğal deyir ki, demirsən ki, Amerikadan şeydir ərazi pitölü olmalıdır. Sərhədlər toxunulmazdır. Biz onu bərpa eləmişik də. Başqa bir şey eləməmişik. Və Ermənistan da onun nəticəsində Hayk Üsalıb baxın İqtisadiyyat rusun əlində, elə ki, sərhəd rusun əlində. Ermənistan el sərhədində öz sərhədçisi deyamilər, rus sərhədçisidir deyamilər. Ordu rusun əlində. Bütün ordu zabitləri Rusiyada məktəb keçib gəliblər. Bizimkilər Türkiyədə yetişib gəlir, görək gəlirlər əksəriyyət. Yəni bu Türkiyədəki təlimdə, NATO-nun təlimində də başqa təlimdir ki. Düzdür? O ordusu rusun əlində, iqtisadiyyatı rusun əlində, sərhəddir rusun əlində. Başçısı Rusiyana dönənə kimi və belə də oturdur, sağa, dön, dön. Qazaxstana kimi aparıb Ermənistan ucuza ölkəyə gedib Türk dövləti dost bizim qardaş dövlətimizin ODKB-də bunun yanında oturanda dövlət ordu gəlib salmışdı. Bax sən ODKB-də nə üçün gəlib oturatsən indi? Dünə Qazaxstan ordusu salmışdın Rusun fitvası ilə. He? Hə? İndi nə olurusa qarşı demarş eləyirsən. Bax Amerikada sual vermək lazımdı ki, bax nə oldu? Bax bizim diplomatlarımızın, bizim mətbuat işlərimizin mən yenə deyirəm biz informatsiyada onlar hey Amerikanın əleyhinə də danışmaq onlar bu gün o qərar çıxardılarsa bu məsələləri mən dediyim bu məqamları ona sol verin. Bax sorğu demək lazımdı. Nə oldu axı? Niyə bu deyə məşə dilir ki, Rusiyaya qarşı? Çünki biz qalib gəlmişik, biz oduz. Onun el Rusdan yanıb deyənə, o deyir o mənim arxamda dayanmıb. Bəli. O da deyir ki, sən qərbə yönəlmisən ona görə. Yəni bunlar bir-birini danlayırlar. Bizim təqsirimiz nədir? Niyə bizə qarşı 907? 1907 mən sizə deyirəm ki, sevin çıxanım. Bu o dövrdəki kimi bizə heç də təsirli bir şey deyil. Bizim o veriləcək 200 milyon, 300 milyon, bilməm nə qədər pulub bu gün Azərbaycan dövlətini danışıram. Ha sizin mənim böyük ehtiyacımız var təbii ki. 1 milyon da olsa, biz... amma Azərbaycan dövlətinə 200 300 milyon ehtiyacı yoxdur. Bu gün bu 90-cı illər deyil. Biz Amerikan silah almırıq. Bizim müttefiklərimiz mən güman eləmirəm ki, İsrail bizlə münasibətdə bir imperosu. Baxın ki, yenə də siyasətimiz doğru gedir. Biz İsrail ilə münasibətimiz yəni yerindədir. Ticarət münasibətimiz də yerindədir. O biz Türkiyə ilə münasibətimiz də yerindədir. Paxtananla münasibətimiz. Bunlar hər hansı Amerikanın dostlarıdır ya? İndi gələn ritorikə filanə baxmayın. Konkret mən faktdan danışıram ki, NATO-da Türkiyədir. Hı. Ən güclü ölkə və NATO-da aparıcı qüvvəsidir. Orda İsrail də Amerikanın ən yaxın müttəfiqidir və Pakistan da şərqdə Amerikanın İngiltərənə yaxın müttəfiqidir. Bunlar bizdən hamısı müttəfiqlər. Heçincə bizləndə münasibəti dəyişməyəcək. Yəni o 9.7, hə, Erməni lobisinin gücü ilə orada güya bizə təzə olan bir sizə hələ onun Amerika prezidenti saxlayırdı, ona moratorium qoyurdu o. Ama biz olan silah da almırıq Amerika'dan. Ama bunun mənəvi tərəfi var. Bunun iqtisadi, iqtisadi tərəfi də var ben sizde Böyle iqtisadi tərəfi. Ermənilər onu çalışırlar. Ki Azərbaycan iqtisadiyyatı bu gündem çetin niye düşsün? Azərbaycana karşı sanksiyalar olsun. Boş etsin. Dünyaya göstersinler ki, Azer... təəssüf ki, bunu tek ki ermeniler yok. Azərbaycanda olan politologlar, bir hem siyasiler o dermanı yani su tökmeyine məşğullar ki, Azərbaycan İran'ın Rusya'nın yanındadır. Xeyr, Azərbaycan özünün yanındadır. öz siyasətinin yanındadır, türk dövlətlərinin yanındadır. Amma o man, belə mənzərəni yaratmaq çalışırlar qərbə, qərb çünki, yəni dünya bölünüb indi qərb və şərq qarşıdurmasına. Orda İran, Rusiya, Şimali Koreya var, Azərbaycan da ordadır. Və burdan da güya Amerikanın leyinə danışanlar, mən dediklər, mən deyim ki, bu danışçılar vallahi mən öpüb gözüm üstünə qoyuram onlara. Ki onlardan bir soruşaq görək bir dəqiqə deyəndə bizlə də sənlə alacağın, verəcəyin var ki, biz harda? Sən bizə qarşı ancaq İndi qədər hərəkətlərdə elə 97-nin özü o vaxt Erməni lobisində necədir? Bizim toplamızı işğal edib bizə qarşı qətnamə çıxadırsınız. Amma belə aql danışmaq. Yəni ki, bütün günü belə süs, belə biz indi 14 göstəririk ki, biz İranla Rusiyanın yanındayıq. Xeyr. Biz nə Rusiyanın yanındayıq, İran dünən səfirin səfirlikə gəl bizim insanımızı öldürəndən İnsanımız bişirin kuyruğundan danışan. Birdən belə biz döndük İranın yanına gətik. Xeyr. Hə, İranla bizim iqtisadi münasibətlərimiz ola bilər mə ola bilər. Niyə olmasın? Ki? Yaxşı Ermənistandan yol açılmırsa, biz də Sülubqanlısı qol çəkmirsə, gedib orda bax başını yenə başlığı da köhnə oyunlarında, düzdür? Erməni lobisi ilə bizi işqalçı göstərmək istəyirsə. Elə biz yolu İrandan keçəcək dar çıxdı getə də. Vəsala. Bir vacib yoldur. Ordan yol da var. Özsənaxçı ona gəlib gəlirdi ordan yenə yani yol gəlir. O gələn İran oradan keçib. Oyundan kənarda qalacaqsan. Hə, indi ona görə də bu gün bizim daha çox baxın elə Amerika ilə də üzbəz oturub danışanda baba arqumentlərimiz. Onların bizə qarşı heç bir arqumenti yoxdur. Bizim daha çox arqumentlərimiz də bu son 30 ildə atdığımız addımlarla. Heydər Əliyev vaxtında da, məsəl üçün indiki dövrdə də 44 günlük savaşda arqument amma bu arqumentləri dünyada ə, Azərbaycanın da diasporası, bilmirəm, lobbisi, bizim ə, bizim mətbuat bu savaşda da aktiv olmalıdır. Biz ermənlərlə biz çox qarı düşmənlə üzbəz İkinci düşmənlə üzbə üzük. Bəlkə də yer kürəsində axtarsız xalqların içində, ə, yəni ki, mən indi bütün xalqi demirəm də, amma siyasətçilərinin belə murdar düşüncəsilər Ermənlər birinci yerdədirlər. Tarixən birinci yerdədirlər. Və ona görə də qıtaram mövzunu istəyən bitirəm. Ona görə də bütün Erməni lobbisi Fransa'da da, ə, Qərb ölkələrində də, hətta Belçikada, Hollandiyada bu təhlükəli bir məqamdır, mən sizə deyim. Əgər e, siz necədir? Bu Avropa siyasetçilerini, yine de diyorum, Amerika siyasetçilerini düşünmeyin ki, bütün gün oturup Azərbaycandan danışır. Onların da kömükçileri var. Meride Menendez hepsi olundu Amerika'da. Gözümüzün kamanda evinden külçeler çıktı, kızıl külçeler çıxdı. Onlar indi işlemiyorlar, havaqdan işliyorlar. O Yahudi lobisinden üzbəyizler, orada Yahudi lobisi bizim tərəfimizde yani buradan da durub bu o antisemit böyle çıxışlar eləyən var, ha, eleyenler var. Onlar da bak, bakıyoruz. burada düşmene işleyenler var içimizde. İçimizdə düşmən eştiyənlər var. Orda həmən o Menendestlər, Şemendestlər və digər onlar təkcə Menendest sürücə orda qaldılar da gene. Pul alırlar, çömərciləri var. Ha, hə, Azərbaycan bax belədir. Azərbaycan elədir. Onu beynin doldururlar, çirik çıxır. 5-6 nə bilim kavlarda danışırlar şeylər. Təbii Azərbaycan əleyhinə olacaqlar. Hə, biz amma öz tərəfimizdən mən dediyim bax bu yaxdı dedim. Mən dediyim dədir bu burada şurda onun gerçəkləri dünyada çatdırmağı bacarmalıyıq. Hə, bu informasiya savaşı çox əhəmilidir. İnandırım sizə ki, bəzi xalqlar da tarixdə, yəni deyirəm, tarix bir elmindir, bunu mütləq bilmək lazımdır ki, sahədə qalib gəliblər, hərbi də qalib gəlmirlər, sonra diplomatiyada udzublar. Niyə? Çünki o vaxtda o informasiya mərməsi həmişə olub. Təkcə bu sosial şəbəkə o savaşı udzublar. Düşmən daha hilegər olub, daha gəlişləri yaxşı bilib və çıxa bilib. Biz indi siyasətdə, diplomatiyada güclüyük, hərbi də güclüyük, amma informasiya savaşında zəif idi inandırımsa televiziyamızda zəif idi zəif idi amma boşa tərifim narrativlər olmalıdır bütün dünyada var amma o jurnalistlərin özünün də içində bir hansısa geosiya politika yəni ya siyasət bilgisi tarix bilgisi bunlar oğlucman olmalıdır ki elə bir təbliğat maşını yaradaq ki dünyada biz sadəcə Mən, bax bax deyə dillərim nə idiamsa faktlar arqumentdirmi bax deyə dillərim faktlara arqumentlərə dayanaraq düşmənin informasiya müharibəsində qalıb qalıb. Təəssüf ki, hələ bu bu məqamda çox zəif